Əziz abonentlər və müəllimlər, hər birinizi yeni bir videoda xoş gəldik. Kimya din test toplusu 2019 birinci hissə. Elementlərin valentlik imkanları, oksidləşmə dərəcəsi test izahından üçüncü test izah videosunu çəkirik. Ondan əvvəlki test izahımızda 74-cü suala qədər baxmışdıq və bu gün 75-ci sualdan izahlar paylaşacağıq. Əştir 75-ci sualda deyir ki, X atomu yalnız xlorla yalnız ion rabitəli XCl2 birləşməsinə gətirir. Yalnız ion rabitəli XCl2 birləşməsi əmələ gətirirsə, deməli X metaldır. Və bilirik ki, metallarla birləşmədə xlor 1 bir valentli olur. Deməli X 2 valentlidir. Bəli, X elementinin azotla birləşməsinin formulunu göstərin. X N Azot metanla ilə birləşmələrdə 3 valentli olur. X-in də 2 valentli olduğunu bildiyim üçün X3N2 D variantı olacaq. E, burada kükürdləndir. Kükürdü 2 valentli götürəcəksiniz. Eyni qayda ilə işləyirsiniz. 77-ci sualda X2 müsbət, 0, -2 nə ola bilər? Metanlar mənfi ola bilməz. Flor müsbət ola bilməz. B variantı olacaq. 78. sualda. R1, R2 halkanında R1 üçlü butil, R2 içli butil radikaldırsa karbon atomlarının oksitleşme derecelerini müeyyen edin, deyir. Bunu çavuzda işleyeceğim. Bakalım çavuzumuzda yer var mı? Burada R1 demeli. Üçlü butil ve içli butil radikalları. Üçlü butil budur. İçkilə gotel budur. Hidrogenləri tamamlayaq. Və bizə deyir ki, 1 2 3 4-cü karbonlardır. Əsas zəncir budur. Nömrələmə aparanda burdan sayırıq. 1-ci, 2-ci, 3-cü və 4-cü karbonlar bu karbon atomlarıdır. İndi ə, oksidləşmə dərəcələrini müəyyən edək. Burda Dağ havalda dediyimiz kimi bir karbonun oksidləşmə dərəcəsini tapanda digər karbon atomları və həmin karbonlara birləşən atomların heç bir önəmi yoxdur. Yəni mən əgər burada CH3-dəki karbon dərəcəsini tapıramsa, C-yə birləşən H-ları nəzərə alacağam. Hidrogen müsbət 1, bu da -3 olacaq. Yəni karbohidrogendə çox rahatdır. Bir karbona, təklikdə bir karbona neçə hidrogen birləşibsə, onun mənfi qiymətə qədər dərəcə göstərir. Bu -1. Buna hidrogen birləşməyib, 0. Burda 1 hidrogen var, -1. Bu -3 oldu daha doğrusu. -1 dedim desən, amma -3-dür, gördüyünüz kimi. -3-də yazmışam. Burda -2 olacaq. Deməli -3 0 -1 -2. Digərlərini də təyin etmək çox sadədir. Sadəcə bizdən soruşmur. Ona görə də burda cavabımız deməli -3 0 -1 -2 y variantı olacaq. 79-cu sualdır. Hansı mərhələ və ya mərhələlərdə azotun oksidləşmə dərəcəsi dəyişmir? NH3 oksigenlə katalitik olduqda NO alınır. NH3-də -3-dür, NO-da +2-dir. NO oksigenlə NO2 alınır. Burada azot +2-dir, burada +4-dür. NO2 və H2O-dan HNO3 alınır. <coughs> burada azot +5-dir, yəni görürük dəyişir. Burada mis oksidi, mis(II) oksidi nitrat törsünə reaksiyasında nitrat duzu alınır. Və keçən izahatlarda da dediyimiz kimi, turşu da mərkəz atomunun dərəcəsi nədirsə, onun bütün duzlarında da həmin dərəcədə olacaq. Ona görə 4-cü mərhələdə dəyişmir. Səssət. Hansı mərhələdə azotun həm oksidləşmə dərəcəsi, həm valenti dəyişmir? NH3-də azot -3-dür, NH4-dəm -3-dür və burada 3 valentlidir, burada da 4 valentlidir. Yəni NH4 izahına qulaq asmaq üçün Bundan əvvəlki video izahda NH4 barədə izahı vermişəm. Yəni dedik ki, NH4-də, NH4-də amonyum qrupunda azot həmişə -3 olacaq. Yəni onun yanında hansı turşu qalığının, amonyum qruplarının sayının nə qədər olması heç bir əhəmiyyəti, heç bir fərqi yoxdur. NH4 3PO4. Burda da azot -3-dür, 4 valentlidir. NH4 xloriddə də azot -3-dür, 4 valentlidir. Nəmləm amonium hidrosulfatdadır. Fərqi yoxdur da bütün amonium duzlarında bu valentlikdə, bu dərəcədədir. Amonium xloriddən H+ çıxsaq yenidən amoniak alınacaq, yenə -3, 3 valentə gələcək. Amonium xloridün qurğuşun(II) nitratla reaksiyası bu duz-duz reaksiyasıdır. Sadəcə yer dəyişmə baş verəcək. Amonium nitrat və qurğuşun(II) xlorid alınır. Burada da NH4NH4 şəklində qaldığı üçün azot -3 və 4 valentli olacaq. Yəni e, hansı mərhələlərdə azotun həm dərəcəsi, həm də valentliyi dəyişmir dediyi üçün 3-cü mərhələ yalnız 3-cü variantı olacaq. 81-ci suala baxırıq. Yenə deyir hansı mərhələdə azotun valentliyi, həm də oksidləşmə dərəcəsi dəyişir? NH4-də dedik ki, burada dərəcə dəyişmir, valentliyi dəyişir. Burda N2 alınır. Dərəcə dəyişir, amma valensliyi dəyişmir. 3 valentli N2 də N2-də də. Burda NO alınır. Həm dərəcə dəyişir, həm də valensliyi dəyişir. 2.5 tərtib valensliyi idi. Müsbət yüksəlişmə dərəcəsidir. Yəni yalnız 3-lü yenə olacaq E variantı. 82-ci sualda mol nisbətləri K₂NO₄ Ammonium karbonat 1:1 olan A qarışıqda oksigen atomlarının sayı bütün atomların sayından 3 dəfə azdırsa x-in oksidləşmə dərəcəsini tapın. X-in oksidləşmə dərəcəsini tapmaq üçün n-in qiymətini bilməliyəm. İndi burada bu formulda 1 mol, bu formulda 1 moldusa 4 mol oksigen burada var. 3 mol oksigen burada var. Cəmi 7 mol oksigen var və bütün atomların sayından 3 dəfə azdır. Deməli bütün atomların sayı 21 imiş. Bütün atomu say 21 imiş. İndi sayırıq. Burada hələlik bu KN-lə işim yoxdur. 1, o da 4, 5, plus. Bu mötərzənin içində 5 var. 2-yə vuran da 10, 11, bu da 3, 14. Bu elədi nəcisə 19 atom. Deməli 21-ə çatması üçün 2 çatışmır. Deməli N-in qiyməti 2 imiş. Yəni bu K₂XO₄ idi. Buradan da oksinə -2, kaliuma müsbət 1 qoyanda 4 * 2 = 8, 8-dən bu 2-ni çıxsaq müsbət 6 variantı olacaq. 83. 83-cü sualda nə deyir? Deyir, hansı maddələrin tərkibində oksigenin oksidləşmə dərəcəsi 0 olan karbon atomu var? Diklormetan CH2Cl2. Xlorpren CH2CHClCH2. Etanal CH3CHO və metanal HCH. İndi burada xlor -1, hidrogen +1, 2 +2 mənfi varsa da və karbon 0 olacaq. Burada karbon -2 olacaq, bayaq dedi, özünə birləşdirdik hidrogen mənfi sayı -1 olacaq. Burada xlor birləşdirir. Xlor müsbət 1 anda karbon e, xlor bağlaydı, -1 idi, karbon müsbət 1 idi. Burdakı karbon -2 Burda karbon -3-dür, amma burda oksigen -2, hidrogen +1 olanda 0 olması üçün buranın nə çatışmır? -1, +1 çatışmır. Hidrogen +1, hidrogen +1, oksigen -2. 2 - 2 müsbət var, karbon 0 olacaq. 0 olan karbon atomu dediyici dexlorometandan metanolu gətirəcəyik. 84. Hansı maddələrin tərkibində oksidləşmələrsə müsbət 2 olan karbon atomu var? Xlorform CH xloriddir. Xlorpren yuxarıda yazdıq. Etanal yuxarıda yazdıq. Asetonlu yazaq. CH3C CH3. Burda bu 1 da. Mənə belə diqqətsizliklər olur. Yəni bacardıqca diqqətli etməyə çalışıram əlbəttə ki, amma insanlıqdan. 3 mənfi, bu 1 müsbət. Deməli 3 dənə mənfi var, 1 müsbət var. Bu olacaq müsbət 2. Cəm 0 olsun. 3 müsbət, 3 mənfiə qarşılıq cəmi 0 eləsin. Sonra burada xlorpren soruşdu. Xlorprendə baxırıq. Müsbət 2 karbon yoxdur. Etanal soruşdu. Etanalda baxırıq. Müsbət 2 karbon yoxdur. Mənfi 3, 1 mənfi 3-lü, 1 müsbət 1-dir. Asetonda bu karbon mənfi 3, bu karbon mənfi, 3, amma bu karbonu isə özünə oksigen birləşdirib mənfi 2, bu müsbət 2 olacaq. Yəni e, deməli 1-dən 4 olacaq. Sonra 85 A burda çükürdün oxləşmə dərəcələrini istəyir. Yəni oksigen -2, müsbət 1. 3 2-ni 6 2-ni çıxdıq müsbət 4. Metallarla olan 2 elementli birləşmələrdə -2. Natrium hidrosulfatda baxın, bu sulfat turşusunun duzudur, sulfat turşusunun. Sulfat turşusuna verilən müsbət 6-dır, burada da müsbət 6 olacaq. Bunu artıq özünüz oxunaşdırarsınız. 86. Bu elementləri tanımaq lazımdır. Bu flordur, bu oksigendir, bu da xlorddur. Florun oxsidində biz bilirik ki, ana ora çıxma olar. Florun maksimumu 0 olurdu. Oksigenin maksimumu +2 olurdu. Bunu heç bilməyə ehtiyac yoxdur əslində hansı elementdir. Bu istisnaları bil biləndən sonra digərləri e, normal qaydada tapmaq olur. Yəni qeyrimetaldır. Qeyrimetal olduğunu hardan bilirik? Qrupu dövründən böyükdür. Yəni əsas yarım qruplarda qrup dövrdən böyük olan da bu qeyrimetal olur. Qeyrimetalların da maksimumu qrup nömrəsi olur. Burada 7 y variantı ye uyğunluğu olacaq. Sələ, gəldik 87-ci suala. Uyğunluğu müəyyən eliyindir. C6H6 xlorla işıqda reaksiyasından C6H6 xlor alınır. Burada kolimol spirtdirsə asetilen alınacaq. Üzü maddələri istəyirik də bizdə yəni karbon qalan maddələr bulardı. Burada digər məhsul da alınır. Kalimxlor su da alınır, amma onlarda karbon yoxdur. Ona görə olarla vaxt itirmirik. 4 mol xlorudsa alkanla xlorun molu qədər hidrogen əvəz olunacaq. CCl4 cis aşağı xlor alınacaq. Oğunsuz da bizə lazım deyil. Burda karbon oksidləşmə dərəcəsi. Burda karbon müsbət 1, hidrogen mənfi 1-dən gəlir, xlor mənfi 1, hidrogen müsbət 1. Cəm nəçi oldu? 6 - 6 müsbət, cəm 0 oldu. Mənfi 1-dən 0-a gəlir. Sonra burda Hər bir xlora ayrı-ayrılıqda baxsaq, bu mənfi 1, bu müsbət 1, 2 müsbət var, 1 mənfi. Mən sıfır olması üçün bu 1 mənfi olmalıdır. Yəni bu karbon da mənfi 1 olacaq. Burda gəlir, hidrogen müsbət 1, karbon mənfidir. Hidrogen müsbət 1, karbon mənfi 1. Yəni dərəcə dəyişməyəcək. Burda karbon mənfi 4-dür. Burda gəlir olur, xlorun yanında isə müsbət 4 olacaq. Deməli, mənfi 1-dən e, mənfi 4-dən müsbət 4-ə -də dəyişir bura. Müsbət 4-dən belə bir hal yoxdur. Mənfi 1-dən 0-a dəyişir burda. Eee 0-dan mənfi 1-ə bir saniyə. Burda mən sıfır mı tapdım? E, deməli 2 müsbət, 1 mənfi, 1 mənfi çatışmır. Dəyişmir, hə. Burda dəyişməli görmürəm. Hə? Bu da A variantı bura gedəcək. Biz bircə bir saniyə. Bu bunu səhv bilmişəm. Elə bilmişəm burdan başlayır. Ona görə uyğunluğu... də uyğunluğu 10 dərəcələri yazdım. Siz özünüz də uyğunlaşdıra bilərsiniz. Bir də burada dəyişmir sözünü görmürdüm. Elə verdim bu sözün davamıdır. Ona görə bir az diqqətli olun. Burdan C H H hidrojenlə C H 12-yə çevriləcək. 3 mol xlordusa CHCl3 xlor alınacaq. Yenə sudusa CH2OH CH2OH alınacaq. Burda dedik karbon -1 idi. Burda olacaq müsbət 1, 12-nin 6-evlində -2. Burda karbon -4'dür. Burda xlor -1, hidrogen müsbət 1, bu müsbət 2 olacaq. Burda -1 dedik. Burda isə baxın, bax necə tapacağıq. H müsbət 1, O -2, hidrogen müsbət 2, müsbət 1. 2 müsbət, 2 mənfi, bunlar sıfırlandı bir-birin. Amma bir müsbətə də sıfırlama üçün bir mənfi lazım. Demək karbonlar burda -1 olacaq. İndi burada -4-dən -2-yə dəyişir, bu yoxdur. -4-dən +2-yə dəyişir, bu getdi ikinciyə. Bu qalıb, elə yazıram. Dəyişmir halı, dəyişmir halı buradan. -1-dən -2-yə dəyişir, bu da burada. BBC uyğunluğu olacaq. Getdi. Sonuncu uyğunluqlara baxırıq. Silisium H4 hidrogen oksidləşmə dərəcəsini istəyir burada. CO2+H2 alınır. Burada kalsium hidroksid+H2 alınır. Burada kalsium H2 alınır. Burada H2 alınır. Burada CO+H2 alınır. Deməli, burada hidrogen silisiumun yanında -1-dir. Yəni metanların və silisiumun yanında, hətta borun yanında hidrogen -1-dir. Borun birləşməsi demək olar qabağımıza çıxmır, amma CH4 çıxır. Hidrogen müsbət 1. Bir, müsbət 1-dən 0-a gəlir.

e -1-dən müsbət 1-ə, -1-dən müsbət 1-ə a da bura gəldi. Yaddan çıxın bir şey olmadı. Bir də nə deyim, 0-dan müsbət 1-ə gəlmə halı yoxdur, onu götürmürük. Sonuncu uyğunluq. Deməli, ə, burada natrium OH + HCl yanılır. Yəni natrium OH + HCl yanılır. Natrium hidrid alınır, HCl alınır, CaOH yanılır müsbət 1-dən 0-a, müsbət 1-dən 0-a, aha, mənfi 1-də. Mənfi 1-də var budur. Eee, 0-dan mənfi 1-ə, 0-dan müsbət 1-ə, 0-dan mənfi 1-ə. 0-dan müsbət 1-ə. 0-dan müsbət 1-ə, deməli, D-də mənfi 1-dən 0-a. Mənfi 1-dən 0-a. Həm B-də var, e, başqa heç nə, həm B-də var. Yalnız B-də var. 0-dan -1-ə. 0-dan -1-ə. C-də və D-də, C-də və E-də. C və E-də. 0-dan müsbət 1-ə D-ni onsuz da dedik. A heç birinə getmədi. Müsbət 1-dən 0-a istəmir. Bəli. Növbəti bir test izahının sonuna gəldik. Hələlik sağ ol.